Suriyanın cənub-şərqində yerləşən Dəra əyalətinin Şeyx Miskin şəhəri ərazisindəki hökumətə məxsus briqada 82 qərargahı sağlı qruplaşmaların nəzarətinə keçib. Yerli mətbuatın xəbərinə görə silahlılar qərargaha hücum zamanı bir sıra ağır hərbi texnika ələ keçiriblər. Burada gedən döyüşlərdə hər iki tərəfdən xeyli sayda ölən və yaralananın olduğu bildirilir. Qarşı durmalar ölkənin digər əyalətlərində də davam edib. Orduya məxsus hərbi təyyarələr İdlib əyalətindəki Əbu Zuhur hava limanı istiqamətində cuma keçən silahlıların mövqelərini bombalayıb. Paytaxt Dəməşqin şərqi Quta və qərbi Quta bölgələri də son sutka ərzində döyüşlərə şahidlik edib. Qeyd edək ki, Suriyada gedən şiddətli döyüşlər fonunda bugün yerli hökumət və müxalifətin bəzi nümayəndələri Rusiyanın paytaxtı Moskvada görüşəcəklər.